Ötən gecə Səvail rayonu Badamdar qəsəbəsi ərazisində qaya parçalarının Bakı kənar Darəvi yoluna doğru uçqun təhlükəsi yaratdı. Problemin aradan qaldırılması üçün aidiyyəti dövlət qurumları tərəfindən müvafiq tədbirlər bu saatlara kimi davam etdirilir. Təhlükəsizlik məqsədi ilə magistralda nəqliyyat vasitələrinin hərəkəti qismən məhdudlaşdırılıb. Birdən-birə leysan yağışlar yağacaq, birdən-birə hava qızacaq və bu isti soyuq bu qayalıqlara təbii ki pis təsir edir. Bakı dairəvi yolun sol tərəfində yamacın yuxarı hissəsində uçqun təhlükəsi yarandı. Əraziyə bütün aidiyyəti qurumlar cəlb olundu və dərhal təhlükəsizlik tədbirlərinə başlanıldı. Hazırda yamacın yuxarı hissəsində təhlükə yaradan qaya parçaları və daşların zərərsizləşdirilməsi və onların bərkidilməsi üçün Fövqəladə Hallar Nazirliyinin xüsusi risk xilas etmə xidmətinin canlı qüvvəsi və texnikası eyni zamanda digər aidiyyəti qurumlar tərəfindən iş görülür. Dairəvi yolda nəqliyyat vasitələrinin təhlükəsizliyi məqsədi ilə hərəkət qismən məhdudlaşdırılıb, həm şəhər istiqamətindən də Lökbatan istiqamətində avtomobillərin hərəkətinə hissə-hissə icazə verilir. Geoloji Kəşfiyyat Xidmətindən verilən məlumata görə Bakı kənar dairəvi yolunun sol tərəfində yamacın yuxarı hissəsində mövcud karniz şəkilli suxur kütlələrindən 6,5 metr uzunluğunda bir hissə qırılıb. Nəticədə həmin ərazidə yerləşən qaya parçalarının magistral yola düşmə təhlükəsi yaranıb. Müvafiq qurumlar tərəfindən hər hansı bir riskin baş verməməsi səbəbindən bu suxur kütləsini müvafiq tədbirlər icra edilməklə xırdalamış və ərazidən çıxarmışdır. Artıq avtomobil yolu eyni zamanda digər infrastruktur qurğular üçün heç bir risk təhlükəsi yoxdur. Proseslər davam edir. Coğrafiya İnstitutunun şöbə müdiri Mirnu İsmailovun sözlərinə görə 14 il öncə Bakı kənar dairəvi yolunun çəkilişi zamanı ərazidəki yamacın sürüşməyə meyilli olmasına nəzərə alaraq aidiyyəti qurumlar bütün texniki qaydalara riayət ediblər. Lakin bu hissədə aidiyyəti qurumlar tərəfindən uçqunların olmasının qarşısının alınması üçün bu formada betonlanma, yəni terras formada betonlanma işləri aparılıb. Ancaq müəyyən hissəyə qədər. Tədbirlər yetərincə bəzi yerdə olmadığına görə görürsən belə hallar müşahidə edilir. Əgər yolun qırağına fikir verirsiniz, orada betonlama işləri görülüb, bəzi yamaclardır. Bütün dünyada bu məşhur olan prosesdir. Yəni bu yamaclar həm sürüşməyə qarşı meyillidir, həm də sürüşmə uçqunlara. Xüsusi briqadalar olmalıdır, ya şirkətlər olmalıdır. Bu sahə üzrə ixtisaslaşmış yol kənarı, qayalıqları təmizləməlidir. Ya onları möhkəmlətməlidir, ya onları qırmalıdır, ya yerindən oynayan qayaları aşağı buraxırlar vaxtında nəzarətlə, yol hərəkəti dayandırılır və s. Bunun qaydaları var. Bakı kənar dairəvi avtomobil yolu bir neçə il bundan öncə təsdiqlənmiş layihə üzrə inşa edilib və o zaman layihədə nəzər tutulan bütün işlər, o cümlədən təhlükəsizliyi ilə bağlı zəruri olan bütün tədbirlər tam olaraq yerinə yetirilib. Ötən gün baş vermiş hadisə ilə bağlı da ərazidə tərəfimizdən aidiyyəti qurumlarla birgə əlavə təhlükəsizlik tədbirləri görülür ki, söz gedən yol ilə təhlükəsiz hərəkətdə hər hansı bir problem olmasın. Təbii ki, zərurət yaranarsa bu çərçivədə tədbirlər yenə aparıla bilər. Baş Dövlət Yol Polisi İdarəsindən bildirildi ki, ərazidə görülən tədbirlər başa çatana kimi Bakı kənar dairəvi yolunda avtomobillərin hərəkəti fasilələrlə məhdudlaşdırılacaq. Qırıntılar magistral avtomobil yoluna tökülmüşdür. Elə bu hadisə qeydə alındığı zamandan Baş Dövlət Yol Polisi İdarəsinin Ekoloji Nəzarət Bölüyünün Yol Patrul Xidmətinin əməkdaşları əraziyə gəlmişdir. Eləcə də aidiyyəti digər qurumlar hadisə yerinə gəlmişdilər və hal-hazırda sürücülərin rahat və təhlükəsiz hərəkətinin təmin edilməsi üçün, mənzil başına rahat və təhlükəsiz çatması üçün bütün tədbirlər görülür və bütün tədbirlər də görülmüşdür ki, ərazidə hər hansı bir xoşa gəlməz hal baş verməsin. Qeyd edək ki, söz gedən ərazidə uçqun təhlükəsi ötən gün axşam saatlarında yaranmışdı. Təhlükəsizlik məqsədi ilə magistralda hərəkət tam məhdudlaşdırılmaqla yanaşı qaya parçalarının ərazidən kənarlaşdırılması işlərinə başlanmışdı. Rəşad Vəkiloğlu, Amil Əliyev, Space Xəbər.